Salam, hörmətli tamaşaçılar. Xəbərimiz var efirdədir. Studiyada Elnarə Məmmədlidir. Abşeron rayonunda xəsarətlə nəticələnən ağır yol qəzası baş verib. Hadisə Novxanı Masazır şosesində Duz Gölünün yaxınlığında qeydə alınıb. 3 avtomobilin toqquşması nəticəsində müxtəlif bədən xəsarətləri alan şəxslər əraziyə çağrılan təcili yardım maşınları ilə xəstəxanaya çatdırılıb. Qəzaya avtomobillərdən birinin əks yola çıxması səbəb olub. Avtomobillər ərazidən götürülərək cərimə meydançasına yerləşdirilib. Faktla bağlı araşdırmalara başlanılıb. Sultepe qəsəbəsində isə paytaxt istiqamətində hərəkətdə olan avtobusun sürücüsü Rəşad Nəcəfov ekoloji nəzarət üzrə polis əməkdaşları tərəfindən saxlanılıb. Sənədlərin yoxlanılması zamanı sürücünün hərəkətləri şübhə doğurduğundan onun tibbi müayinədən keçməsi təmin olunub. Müayinə zamanı Rəşad Nəcəfovun narkotik maddə qəbul etməsi müəyyən edilib və o narkotika istifadəçisi olduğunu etiraf edib. Məhkəmənin qərarı ilə Rəşad Nəcəfovun nəqliyyat vasitəsini idarə etmək hüququ 2 il məhdudlaşdırılıb. 15 gün müddətində inzibati qaydada həbs edilib. Davam edirik. Kürdə suyun səviyyəsi artıb. Milli hidrometeorologiya xidmətinin məlumatına görə Kür Qıraq Kəsəmən məntəqəsində suyun səviyyəsi ötən günlə müqayisədə 88 sm çoxalıb. Ümid edək ki, Kürdə suyun səviyyəsinin bu cür artması heç bir təbii fəlakətə səbəb olmayacaq və ümumiyyətlə bu ilin yaz aylarından ölkə ərazisində eləcə də şimal-qərb bölgəsində havaların gözlənilmədən yağmurlu keçməsi dağ çaylarında da bol suluğa səbəb olub. Bu da ölkədə su ehtiyatının artılmasına şərait yaradıb. Artıq Azərbaycanda 10 yeni su anbarının tikiləcəyi nəzərdə tutulub. Son 10 ildə ilk dəfədir ki, mənbəyini Böyük Qafqazın yamaclarından götürən çaylarda bol sululuq müşahidə olunur. Mütəxəssislərin fikrincə bu hal sudan səmərəli istifadə üçün əla fürsətdir. Hazırda dayandığımız Kiş çayının hövzəsindən saniyədə 10-12 kub metr su axır. Gələcəkdə sudan səmərəli istifadə etmək məqsədi ilə anbarlar təşkil etmək, həm təsərrüfatları su varmaq mümkündür, həm də ki, yanğın əleyhinə səmərəli istifadə etmək olar. Azərbaycan Milli Elmlər Akademiyasının Şəki Regional Elmi Mərkəzinin əməkdaşı, geologiya-mineralogiya elmləri doktoru Hüseyin Mustafa Bəyli deyir ki, təkcə Kiş çayında saniyədə 1000, saatdə 1 milyon kub metrlərlə su axını müşahidə olunur. Bol sululuğun hesabına Şəki-Zaqatala zonasındakı dağ çaylarında, dağ meşə hissəsində su anbarları tikmək olar. Hətta elmi mərkəzin landşaftlıq bölməsinin əməkdaşları qlobal istiləşməni və gələcək su qıtlığını nəzərə alaraq təkliflər paketi belə hazırlayıb. Bunlardan birincisi artıq başlanıb, haradasa olunur. Bu, məsələn, Balakən çayda mahamalar ərazisində qurulan su artezyanlardır. İkinci bir hal su süzgəçlərinin qurulmasıdır. Su süzgəçləri haradasa 100-150 metr uzunluğunda, haradasa 10-15 metr dərinliyində qurula bilir. Üçüncü isə yeraltı kameralar qayalıqlarda qurulmalıdır. Lazım olan halda bunlar şəhərlərə və su varma üçün istifadə olunmalıdır. Artıq ölkə ərazisində su ehtiyatlarının artırılması, istehlakçıların içməli su və su varma suyu ilə təchizatının yaxşılaşdırılması məqsədi ilə işlərə də başlanılıb. Bu günləri həmin işlərin görülməsi ilə bağlı texniki-iqtisadi əsaslandırma və layihə-smeta sənədləri hazırlanır. 10 belə su anbarının tikintisi hal-hazırda gündəmdədir və bununla bağlı müvafiq işlər aparılır. Yeri gəlmişkən, qeyd edək ki, işğaldan azad olunan ərazilərdə də 2 su anbarının tikintisi, mövcud su anbarlarının isə bərpası nəzərdə tutulub. Sərxan Kemallı, Rasim İslamov, Bəxtiyar Atayev, İTV Xəbər, Şəki. Xəbərimiz vardan bu saatlıq sizə çatdıracağımız xəbərlər bunlar idi. İndi isə bağlanırıq həmkarım Aydın İsmayılova. Hər vaxtınız xeyir olsun, Aydın. Hər vaxtınız xeyir olsun, Elnara. Az sonra İTV Xəbərin saat 12 buraxılışında hansı maraqlı xəbərləriniz olacaq? Elnara, saatın tamamında biləcəksiniz ki, Ermənistan baş naziri Nikol Paşinyan yerli media orqanları ilə onlayn mətbuat konfransı keçirir. Burada maraqlı açıqlamalar səsləndirib. Paşinyan bildirib ki, hətta bəzi yaşayış məntəqələri Azərbaycanın nəzarətinə keçirib. Hansı yaşayış məntəqələrdir, saatın tamamında biləcəksiniz. Başqa bir xəbərimiz ondan ibarət ki, dünya növbəti pandemiyası qarşı vaksinasiya olunur. Amerika Birləşmiş Ştatlarında belə bir addım atılıb. Daha sonra bugün bilirsiniz ki, dünyanın baş xəbəri NATO-nun sammiti olacaq, Madriddə baş tutacaq. Bu və digər xəbərlər saatın tamamında. Uğurlar sizə. Təşəkkür edirəm.